Hello children, salam uşaqlar. Bugünkü dərsimiz yeni 6-cı sinif dərsliyindəndir. Unit 3, Lesson 3, You Should. Bölmə 3, dərs 3, sən etməlisən. İlk öncə bu dərs boyunca etməli olduqlarımıza baxaq. You should in sentence. Should-u cümlələrdə istifadə edin. Prepare some school rules. Bir neçə məktəb qaydası hazırlayın. Make up short stories. Qısa hekayələr qurun. Brainstorm your ideas. Öz fikirlərinizi beyin fırtınası edin. What should you do at your English classes? İngilis dil dərslərində sən nə etməlisən? English classes, learning what? Yeni sözlər öyrənmək. Müxtəlif fikirlər yaza bilərsiniz ki, siz İngilis dil dərsini nələr edə bilərsiniz? Listening to music, playing English games, İngilis dilində oyunlar oynamaq və s. kimi sözlər yaza bilərsiniz. Suallara baxaq. How do you learn English? İngilis dilini necə öyrənirsən? I learn English with the help of teachers, CD, dictionary, film. Mən İngilis dilini müəllimin, CD-nin, lüğətin, filmin köməyi ilə öyrənirəm. Which is the best way to learn English? İngilis dilində öyrənməyin ən yaxşı yolu. The best way to learn English is that learning the words and using these words in sentence. İngilis dilində öyrənməyin ən yaxşı yolu yeni sözləri öyrənib onları bu sözlərdən cümlələrdə istifadə etməkdir. Yəni, yeni sözlər öyrənirsiniz və o sözlər sizin yadınızda daha yaxşı qalsın deyə cümlələrdə istifadə edirsiniz. Gəldi Grammar Secret. Grammar Secret. Bugün biz uşaqlar should qaydasını keçəcək. Should bilirsiniz ki, malı-məli, gərəklilik, məsləhət mənasında istifadə olunur. Modal feildir və ən əsas qaydalardan biri bilirsiniz ki, modal feildən sonra gələn feillərə heç bir müdaxilə etmirik, yəni şəxsi zamana görə dəyişmirik. Should qeyd etdiyim kimi gərəklilik, məsləhət bildirir. Məsələn, it is raining, you should take your umbrella. Yağış yağır, sən çətirini götürməlisən. Should qaydası uşaqla sualını, inkarını özü düzəldir. Sualında bilirsiniz, should cümlənin əvvəlinə gəlir. İnkarında should-dan sonra not istifadə edirik. Məsələn, cümlələrə baxaq. You should go to Spain. It's a fantastic country. Sən İspaniyaya getməlisən, ora fantastik bir ölkədir. She is ill. O xəstədir. She should take this medicine. O, bu dərmanı qəbul etməlidir. We should finish this work today. Biz bugün bu işi bitirməliyik. Yəni, gərəklilik məsləhət bildirir. Gəldik lüğət hissəsinə, vocabulary, exam, imtihan, to explain, izah etmək, to pay attention, diqqət yetirmək, to grow up, böyümək, understand, başa düşmək, founder, yaradıcı. Sözlər uşaqla sizə rahat olsun deyə burada lüğət kimi yazmışam ki, dəftərinizə köçürdəsiniz. Bir daha baxaq sözlərə. Exam, imtihan, to explain, izah etmək, to pay attention, diqqət etmək, to grow up, böyümək, to understand, anlamaq, başa düşmək, founder, yaradıcısı, hər hansı bir şirkətin və yaxud da ki, hər hansı bir məhsulun yaradıcısı mənasında, kindergarten uşaq bağçası, rule, qayda, qanun. Keçək birinci tapşırığımıza. Look at the pictures and compose the words below. What should they do? Şəkillərə baxın və aşağıdakılarla tamamlayın. Onlar nə etməlidirlər? Normalda uşaqlar aşağıda sözlər verilməlidir, amma verilmir. Mən əlavə olaraq yazmışam. Siz təbii ki, başqa sözlər yaza bilərsiniz şəkillərə uyğun olaraq. Almaz meets foreigners. Almaz xaricilərinə görüşür. She should know English. O, ingilis dilini bilməlidir. İkiyə baxırıq. Bob takes a test in English. Bob ingilis dilində test edir. He should work hard. O, çox çalışmalıdır. Tom needs a job. Tom'un işə ehtiyacı var. He should look a new position. O, yeni bir pozisiya üçün, mövqe üçün baxmalıdır. Yəni, axtarış etməlidir. Yeni iş axtardığına görə. Gəldi ikinci tapşırığa. Practice the conversation between Aygün and Vüqar. Bu, should or shouldn't. Aygün və Vüqar arasındakı söhbəti müzakirə edin. Bura should və ya shouldn't qoyun. Should etməlisən, shouldn't etməməlisən mənasında. D
Diyalogu ilk önce okuya, sonra boşluğu dolduraq. Hi Vüqar, salam Vüqar. Do you know school rules? Sən məktəb qaydalarını bilirsən? Yes, of course. Əlbəttə. We have poster on school rules in our classroom. Bizim sinif otağımızda məktəb qaydalarından ibarət poster var. How interesting. Necə də maraqlıdır. What rules are there on the poster? Posterin üzərində hansı qaydalar var, qanunlar var? There are, we shouldn't be late for the lesson, we should polite, help each other and so on. Bunlardır. Biz məktəbə gecikməməliyik, biz bir-birimizə qarşı nəzakətli olub kömək etməliyik. What about your classroom rules? Bəs sinif qaydaları hansılardır? No, we don't have a poster. Xeyr, bizim buna aid posterimiz yoxdur. We should make it with our friends. Biz bunu öz dostlarımızla etməliyik. Can you help me? Mənə kömək edə bilərsən? With great pleasure. Məmnuniyyətlə. Let's start. Gəlin başlayaq. You should take paper and some crayons. Sən vərək və bir neçə flomaster götürməlisən. Yəni, uşaqlar, ilk boşluqda biz shouldn't should, digər boşluqda should, sonuncu boşluqda yenidən should qoymalıyıq. Cümlələrə uyğun olaraq. Complete and discuss. Üçüncü tapşırığa baxırıq. Tamamlayın və müzakirə edin. Biz şəkillərə uyğun baxıb, daha sonra uyğunlaşdırırıq. A variantında goodbye, sağ olun, see you later, görüşənə dək, see you soon, görüşənə dək. It was nice, gözəldir. Bye, sağ olun. Yəni, bu, sağollaşmaq mənasındadır. Uyğun gələcək. We should say when we leave. Biz getdiyimiz zaman, yəni bir yeri tərk etdiyimiz zaman bundan istifadə edirik. Yəni, A variantını biz üçüncü şəklə qoyuruq. Digərinə baxırıq. We should say on someone's birthday. Biz kiminsə ad günündə deməliyik. Kiminsə ad günündə uşaqlar bir variantına uyğun gələcək. Happy birthday, ad gününüz mübarək. Wish you all the best, ən xoş arzulara. Best wishes to you. Congratulations, təbriklər. Bu kimi sözləri biz ad günündə deyirik. Yəni, birə bir variantına uyğun gəldi. We should say when we meet our friends. Biz dostlarımızla görüşəndə bunu deyirik. Hello, salam. What's up, necə sən, nə edirsən mənasında? How are you doing? Nə baş verir, nə edirsən? How are you, necə sən? Glad to see you, sən görməyəm, şadam kimi sözlərdən istifadə edirik. Yəni, bir sözlə uşaqlar, happy birthday olan şəklə biz bir variantı, qızlar gördüyümüz şəklə biz C variantı və qatarda qız gördüyümüz şəklə A variantını yerləşdiririk. Remember, xatırla, introduction uşaqla girişdir. Yəni, hər hansı bir hekayə yazanda introduction giriş sayılır. Begin with short ideas and some questions. Qısa fikirlər və suallarla başlayır. Main part, yəni əsas hissə. Find interesting information, main ideas, problems and some details. Maraqlı informasiya tapılır, əsas fikirlər, problemlər və detallar ortaya çıxır. Conclusion son nəticə olaraq finally ilə sinonimdir. Revise and finish the story with problem solving. Dir hekayə problemin həllinin sonlanması ilə sona yetir. Yəni, hekayənin sonunda biz artıq problemi tapırıq və onu sonlandırmış formada təqdim edirik bu formada. Gəldik 4-cü tapşırığa. Reading. Read and divide the text into the three parts. Introduction, main part and conclusion. Oxuyun və hekayəni 3 hissədən əsas, giriş və son hissədən ibarət olaraq birləşdirin, yəni ayırın hekayəni. In the English language there are many borrowed words from other languages. İngilis dilində başqa dillərdən alınmış çoxlu sözlər var. For example, kindergarten is a German word. Məsələn, uşaq bağçası alman sözüdür. It means children garden. Onun mənası uşaq bağçasıdır.
The founder of a kindergarten was Friedrich Froebel, who lived in Germany many years ago. Onun yaratıcısı Friedrich iller evvel, çok il evvel Almanya'da yaşayıp. When he was a small boy, he liked to play in the garden. O balaca oğlan olarken bağda oynamayı hoşlayırdı. He was happy there. O orada hoşbəxt idi. Soon it was time to go to school. Tezliklə onun məktəbə getmə vaxtı çatdı. He had a lot of books and he liked to read them. Onun çoxlu kitabları var idi və o kitabları oxumağı xoşlayırdı. But books didn't have any pictures. Amma kitabların hər hansı bir şəkli yox idi. Fredrik grew up. Fredrik böyüdü. He remembered his school and garden. O öz məktəbini və bağını xatırladı. School should be a happy place. Məktəb xoşbəxt bir yer olmalıdır. He should be like a garden, he said. O dedi, o bağa bənzəməlidir. Children should play. Uşaqlar orada oynamalıdır. They should do things with their hands. Onlar əllə nəsə etməlidirlər. They should have books with pretty pictures. Onların gözəl şəkilli kitabları olmalıdır. So Friedrich started a school like this. Beləliklə, o belə bir məktəb etməyə başladı. He called it kindergarten. O oranı uşaq bağçası adlandırdı. Soon there were kindergartens all over the world. Tezliklə dünyanın hər bir yerində uşaq bağçaları oldu. Froebel made a school a happy place for little children. Froebel məktəbi uşaqlar üçün xoşbəxt, daha xoşbəxt bir yer etdi. Yəni uşaqlar uşaq bağçasında əyləncəli, uşaqların əlləri ilə nəsə düzəldə bildiyi, oynaya bildiyi bir yer istəyirdi və ona uyğun da uşaq bağçası yaratdı. Gəlib 5-ci tapşırıq. Talk in pairs, cütlərlə danış. Who was Friedrich Froebel? Friedrich Froebel kim idi? He was the founder of kindergarten. O, uşaq bağçasının yaradıcısıydı. What did he love so much? O, neyi çox sevirdi? He loved to read books so much. O, kitab oxumağı çox sevirdi. Why didn't he like school? Niyə o məktəbi xoşlamırdı? Because his school didn't have any garden and books with pictures. Çünki onun məktəbinin bağı və şəkilli kitabları yox idi. How did he want to see school? O məktəbi necə görmək istəyirdi? He wanted to see the school a happy place. It should be like a garden. O məktəbi xoşbəxt yer kimi bağa oxşar bir yer kimi görmək istəyirdi. How did he call his new school? O yeni məktəbi necə adlandırırdı? Kindergarten, yəni uşaq bağçası. Bu formada suallara cavab verəcəksiniz. Gəldik 6-cı tapşırığa. Match titles to the part of the text. Deyir ki, tekstə ad verin. Friedrich in new school. Friedrich'in yeni məktəbi. Children wish, uşaqların arzusu. Froebel's life. Və Froebel'ın həyatı, təbii ki, uşaqların arzusu uyğun gəlir. Əslində, burada hər hissəyə ad vermək lazımdır. Sadəcə, mən ümumi olaraq mətnə ad kimi götürdüm, uşaqların arzusu. 7-yə baxırıq. Choose the true and false answers. Səhv və doğru cavabları seçin. Friedrich wasn't happy in the garden. Friedrich bağda xoşbəxt deyildi. Bu səhvdir, false. His hobby was reading a book. Onun hobisi, yəni məşğuliyyəti kitab oxumaq idi. Bu, true, doğrudur. He liked books without pictures. O, şəkillərsiz kitab xoşlayırdı. Bu, səhvdir, false götürürük. Friedrich liked to go to school. Friedrich məktəbə getməyi xoşlayırdı. Bunu da false kimi götürürük, çünki məktəbin bağı olmadığına görə səhv götürürük. Friedrich's school kindergarten was famous in Germany. Friedrich'in kindergarten, yəni uşaq bağçası Almanya'da məşhur idi. Bu təkcə Almanya'da yox, bütün dünyada məşhur olduğuna görə false götürürük. Keçirik növbəti səhifəyə. Səkizinci tapışıqa baxırıq. Match and write uyğunlaşdırmaq lazımdır. Uşaqlar, hərflərlə rəqəmləri uyğunlaşdırırıq.
I want to speak English well. Mən ingilisini yaxşı bilmək istəyirəm, danışmaq istəyirəm. İ variantına uyğun gəl. You should work hard. Sən çox çalışmalısan. I don't understand the text. Mən teksti anlamıram, başa düşmürəm. Bura F variantına uyğun gəl. You should use a dictionary. Sən lüğətdən istifadə etməlisən. Üçə baxırıq. The teacher explains the rule. Müəllimə qaydanı izah edir. A variantına uyğun gəlir. You should make a noise. Sən səs salmamalısan. Dördə baxırıq. Anne needs a good job. Anne'nin yeni işə ehtiyacı var. Yaxşı bir işə ehtiyacı var. B variantına uyğun gəl. She should speak English well. O, ingilisini yaxşı danışmalıdır. Beşə baxırıq. Tom has a trip to Japan. Tom'un Japonya'ya səyahəti var. C variantına uyğun gəlir. He should know culture. O, mədəniyyəti bilməlidir. Yəni, həmin ölkənin mədəniyyətini bilməlidir. 6-ya baxırıq. I have an exam. Mənim imtihanım var. D variantına uyğun gələcək. You should watch TV. You shouldn't watch TV much. Sən televizora çox baxmamalısan. Yəni, imtihanı hazırlaşmalısan. Bu formada 9-cu tapşırığa gəlirik. Creative work, yaradıcı iş. Design classroom rules using should, shouldn't. Sinif qaydalarını should, shouldn't-dan istifadə edərək düzəldin. Məsəl üçün, şəkillərə baxa bilərik ki, məsələn, birinci şəkildə görürük ki, uşaqlar ayaq üstədir. You shouldn't make a noise when your teacher is sleeping, is speaking. Yəni, müəllimən danışarkən sən səs salmamalısan. Bir daha təkrar edirəm. You shouldn't make a noise when your teacher is speaking. Sonra, you shouldn't use the phone when you are in the lesson. Sən dərsdə olarkən telefondan istifadə etməməlisən. Üçüncü şəkildə görürsünüz ki, uşaq telefondan istifadə edir. Bu formada uşaqlar, you shouldn't sleep in the classroom. Sən dərsdə yatmamalısan, yəni sinifdə yatmamalısan, məsələn, 6-cı şəkildə uyğundur. Siz bu cümlələri istifadə edərək uşaqlar, yəni hansı etməlisizsə should, hansı etməlisizsə shouldn't-dan istifadə edərək cümlələr yaza bilərsiniz bir neçə şəkillərə uyğun olaraq. Hətta misal olaraq verə bilər ki, you should learn all subjects well. Məsəl üçün, nümunə olaraq verə bilər, sən bütün fənləri yaxşı öyrənməlisən. You should respect your teachers. Sən müəllimlərinə hörmət etməlisən. Bu kimi uşaqlar should-dan və ya should-dan istifadə etməlisiniz. Nümunələrdə də veriblər. Şifahi olaraq mən də dedim. Let us review what classroom rules do you know? Hansı məktəb qaydalarını, sinif qaydalarını bilirsiniz? Should you follow the school rules? Why? Sən məktəb qaydalarını əməl etməlisən. Niyə? What shouldn't you do at the lesson? Why? Sən dərsdə nə etməməlisən və niyəsi? Yəni, bu kimi qaydaları nələri etməlisiniz, nələri etməlisiniz, aranızda müzakirə etməlisiniz. Belə uşaqlar, dərsimiz bu qədər. Hər hansı bir sualınız olarsa, çətinliyiniz olarsa, rəy bölməsində qeyd etməyi unutmayın. See you next lessons. Növbəti dərslərdə görüşənədək.